Salamlar olsun, əziz Masterclass verilişin izləyiciləri. Bugünlərin biz sizə əfsanəvi olan möhtəşəm Range Rover markalı avtomobildən danışacağıq və bunun 2.7 mühərrikdən yox. Biz adətən bilirsiniz, adətən yəni deyilənə görə 2.7 mühərriklərin, dizel mühərriklərinin sıradan çıxması baş verirdi. Lakin bugünlərin biz bunun 3 mühərrikini söymüşük və neçə dəfələrlə də bu 3 mühərrik də başımıza gəlibdir bu. Bununla bağlı biz sizə çəkiş edib bir neçə nüansları göstərmək istəyirik. Buyurun, bu həmin mühərrikin dirsəkli valıdır. Dirsəkli val qırılıb buradan birinci şey qadan və öz də maraqlı odur ki, bunun neçəsi qırılırsa, hamısı da bu formada qırılır. Məhz buradan qırılır. Biz araşdırma eləmişik. Misal üçün, Range Rover Discovery-in Avropada olan saytından götürmüşük. Val var, bax, görərsiniz şəkildə düzüblər yerə. Hamısı bu formada qırılır. İndi burada qırılır baş verən nədir? Yəni, bu dirsəkli val qırılır. Qırıldıqda bütün mühərrikin daxilini sıradan çıxarılır. Bu bilirsiniz ki, yuxarıda zəncir örtülməsi ilə qaz paylayıcı vala dirənir. Yəni, bu yataqda qırılıb val tormuzlananda orada, yəni val fırlanmır və zənciri də artıq qırır. Zənciri də artıb qırıb, baxın, qaz paylayıcı valın şestinasının dişlərini, yəni bu da bütöy bu şəkildədir. Bunun şestinasını qırıb, görürsünüz, hamısını sıradan çıxarılıbdır. Baxın, görürsən, burada dişlərin bir neçəsi yoxdur. İndi buna görə bütöy bu qaz paylayıcı val mexanizmi dəyişilməlidir. Ondan sonra, yəni bunu yığanda tövsiyə olunur ki, yağ nasosuna mütləq baxılmalıdır, yağ nasosu dəyişilməlidir, yağ nasosunda çatışmayan təzyiqə görə bu mühərrik dağılır. Amma bunun yağ nasosunu dəyişirsən də bu sıradan çıxa bilir. Sonra farsunkalar deyilir ki, farsunkalarda sızma olur, hidraudar yaranır, böyük güc yaranır silindrin üstündə və gücə düşür, ona görə vırır, hidraudardan vırır, dirsəkli valı qırır. Bunlar da hamısı əlimizdədir. Ondan sonra valın gördüyünüz kimi burada dirsəkli valın oturduğu ana yatağı var. Baxın, ana yataq. Bunu, deməli, içlik burada fırlanır bunun içində. İçlikdir. Bunu sıradan çıxardır və mühərrikin ana yatağını sıradan çıxardır. Baxın, bu necə burada yanıbdır, görürsünüz bu. Yanıb, çünki bu içində genişlənmə gedib, qızıb tutubdur burada. Yəni, bir sözlə, bütün mühərrik ələ gəlmir. Bütün mühərrik sıradan çıxır. Bəzən olur ki, burada mühərrik dəyişməli olursan. Yəni, mühərrik yığmaq, necə deyirlər, üzü astarından baha baş gəlir. İndi, düzdür, bu Range Rover şirkəti həmişə mühərrikləri bir çox şirkətlərdən alıb. Bu da Peugeot mühərrikidir. Yəni, benzin mühərrikləri Ford'dan alıbdır. Əvvəllər bir zaman BMW-dan alıbdır, bilirsiniz. Yəni, bunun öz mühərriki yoxdur. Gündə də bir yerdən bu mühərrik alır. Bu da nəticədə beləncədən. Yəni, adam fikirləşir ki, bu boyda avtomobil, bu boyda qiyməti olan avtomobil, bu qədərinə də bu problemlər çıxır, yəni bütün bu dünyada bu mövcuddur, nəinki bizim Azərbaycanda. Amma nəticədə bu injiner burada bir dəyişiklik eləmir, yəni niyə bir nəticə çıxartmır, göstərir, dəyişilmir burada parametrlər. Yox, niyə belə olur, biz dedik də, burada farsunkaları günahlandırırlar ki, farsunkalarda, dizel farsunkalarında sızma böyük olduğundan silindrin daxilində hidraudar yaranır. İndi bu mühərrik yığılanda farsunkalar tamamilə yoxlanılmalıdır. Sonra yağ nasosunu günahlandırırlar. Yağ nasosunda çatışmayan yağın, amma burada biz yağ çatışmayan görməmişik. Yəni burada yağ vurmamaq məsələsi görməmişik. Burada sadəcə bunun qırılıb, dirənib, yəni dirsəkli valı qırılıb, dirənib fırlanmamasını və bütün bunların içini dağıdıb töhməsini görmüşük. Bir də valın özünün yəni zəif olmasını, yəni material çox nazikdir, yəni bu hissə çox nazikdir. Düşən güc ağırdır. Bu da dizel 3 mühərrikdir bilirsiniz ki, burada da yəni böyük güc alınır. Bu sadəcə bu valın özünün keyfiyyəti, yəni dözümsüzlüyü. Yalnız bu beləncədir. Başqa burada mən bir şey görə bilmirəm. Hətta bunu indi biz bugünlərim yığaq bu mühərriki. Biz alıb buna təzə bir val qoyacaq. Bəyən bu maşın özü nə gedib ki, bu maşın dağılıbdır? İndi bu mühərrikin yığılması bir, bunun dirsəkli valı ardısı 4-5 min manatdır. Yəni 11-12 minə başa gəlsə bu, 11-12 minə başa gəlsə bu mühərrikin toqda yığılması, 11-12 min manata başa gəlsə bu normaldır. İndi burada məsələ necədir? Bugünlərim 13 min manata ölkədə gətirib mühərriklər satırlar. Bunun ikinci əl işlənmiş mühərriki. Biz alıb onu qoyaq, deyək ki, 13 min manata, onu da nəsə üzərinə yerləşdirmək üçün orada bir çox üstündə olan şeyləri açıb ona bağlayıb, yəni avtomobil işə salmaq üçün
bu 15 min manat civarında başa gələcək. İndi biz işlənmiş bir mühərrik alıb qoyaq ora, o da axı bilmirik nə vəziyyətdədir. Bunun təzə orijinalı bu qədər gedibdi. İşlənmiş mühərrik də hardan gəlir, nə vəziyyətdə işləyibdi. Ona da heç kəs zamanət vermir. Yəni xod deyirlər burada 10 gün işlədi və salam çıxırsan gedirsən. O da sabahların gedib bunun kimi qırıla bilər və yaxud da ki sən buna təzə val qoyursan, bu da qırıla bilər. Yəni bu val zavodun stresə elədiyi valdır, bu qırılır. Yəni, sən bunu da qoyarsan, bu da qırıla bilər. Yəni bu avtomobillər daimi bunun sürücüləri, yəni bu həmişə göz önündə olmalıdır. Əlbəttə gələcək. Məsələ burasındadır ki, məsələn bu 2.7 mühərrikdə bizim Rəşad ustanın başına gəlmişdi. Nəyinədir? O götürdü, yeni val qoydu. Ailəsinə yol gedəndə maşın qaldı, bu hal baş verdi və o gəldi, yığdırdı, mühərriki dəyişdi, valı dəyişdi, nəyinədir və dedi ki, mən maşını sürməyəcəm, satdı. Yəni bu günlərin bunu kimsə götürürsən sən təkcə maşın Bakı şəhərində və yaxud da ki, yaxın məsafə qeyd etmək üçün deyil axı. Sən uzaq regiona gedirsən və yaxud da başqa ölkəyə gedə bilərsən, bu yolda qırılıb səni qoyacaqsa, bunu kim sürəcək? Əlbəttə ki, sən buna təzə val qoyarsan, sən təzə val qoyursan buna, təzə valı alıb qoyursan, qırıq qoymursan axı bura və yaxud da ki, bu val qırıq olmayıb axı, bunu sən nəyə nə zaman verə bilərsən ki, bunu aldın, bir də qoydun bura, normal yığdın, yəni ölçüləri, ara məsafələri ölçdün, burada heç bir yağ axıtma, su axıtma, mühərrik işə düşdü. Sən bu avtomobili yiyəsinə təhvil verdin. Bu gedib 5 aydan sonra, 1 aydan sonra və yaxud da ki, 1 ildən sonra, 6 aydan sonra bu yolda qalacaq, yenə bu qırılacaq, buna kim zamanət verəcək? Və yaxud da həmçinin qeyd etdiyim kimi, gəl buna başqa bir mühərrik alaq qoyaq, bəyəm ona zamanət verəcəklər. O da ondan pis olacaq, çünki o da işlənmiş mühərrikdir. Onu da ümumiyyətlə satan deyir ki, yox, açma, içinə əl vurma. Çünki açdın, təzədən qaytara bilmirsən. Yox, düzəlməyib, bəli. Məsələn, bir çox Mercedes avtomobillərində, buyurun, orada 272 avtomobil, mən onu göstərə də bilərəm sizə. Orada balans val deyilən, balans valı vermədən köhnənin, balans val deyilən val var, o sıradan çıxır. Bu balans val sıradan çıxır. Burada məhz bu balans valdan 272 mühərriklərdə problem burada olur. Bunun dişləri yiyilir, zəncir bunun üstündə boş qalır, yəni zəncir də uzanmasına. Bu deməli, istehsalçı zavod bunu yazır ki, 50 mindən 250 minə qədər bu hal baş verə bilir. Və satışa gələn növbəti dirsəkli val Mercedes-in orijinal karapkasındadır. Burada idi o. Belə həmin o dəyişdiyimizdir. Yəni, Mercedes-in orijinal karapkasındadır. Mən indi köhnəni tapıb göstərirəm. Bu artıq İtaliya zakaz verilibdir. Xüsusi materialdandır. Yəni, bir daha bu hal baş vermir. Amma orada elə deyil. Yəni, bunu alıb qoyuruq bura, bu problem bir daha olmur. Yəni, bunu doğrudan da görmüşük. Bu Mercedeslərdə bunu dəfələrlə eləmişik və bu hal aradan qalxır. Lakin, buyurun, buna baxın, görürsünüz. Bunun həmin bu dişləri yiyilir. Görürsən, burada da bu üstü də bu hissəsi də qırılıb düşübdür. Bu tam burada dairədir, görürsən. Bu hissə qırılıb düşübdür. Burada da 272 marka. Yəni, bu xüsusi materialdan sonra hazırlanır. Artıq bu hal baş vermir. Ancaq orada nə təəssüf ki, bu belə deyil. Yəni, hələ də bu elə qırılmaqda davam edir. Buyurun da, bu da Range Rover-di, bahalı maşındır. Yəni, əslində bu bahalı maşın, mən belə başa düşürəm ki, elə bu maşınların ömrü 2-3 ildir. Yəni, bunun təhsilini alıb sürü 3 il, 2 il və yaxud da bilmirəm, uzağı 4-dür. Yəni, o maşını götürsək ki, ili 2014-cü ilin avtomobildir. 2014-dən bura 8 il işləyibdir. Bu artıq bu qırılıb. Yəni bunun istismar müddəti belə başa düşürəm 5 il. Yəni istehsalçı zavod bunu 5 il buraxır. 5 ildən sonra hələ o hələ gec olubdur. Bunun tez olanları var. Amma bundan əvvəl biz 2.7 mühərriklər deyirdi. 2.7 mühərriklər bilirsiniz niyə biz deyirdi? 2.7 mühərriklər ona görə deyirdi ki, 2.7-lər daha köhnə idi. Daha çox bizim yəni gəlirdi bizim ölkəyə gətirirlər onu. İlləri də 2008-dən bəli 2010-a qədər olan Discovery-lərin üstündə bu hal baş verirdi. Yəni o da eyni bu formada qırılırdı. Yəni biz deyirdik ki, hə 2.7-lər bunlar yaralıdır, 3-lər güya normaldır. Bu da 3 motor.